Çox səliqəli bir ev təqdim edirəm. Evimizin ümumi fon görünüşü. Tam təmiridir, əlavə təmir aid evimizdə heç bir iş yoxdur. İstilik sistemi kombi. Evimizin qupquru zirzəmisidir. Yerdən 5 daş kürsüdə olan evdir. Bir daha həyət yanı sahəsini göstərirəm. Rahatlıqla həyətinə maşın daxil olan bir evdir və keçək evimizin iç təqdimatına. Qaz, su, işıq, internet xəttinə qədər mövcuddur. Sənəd kupça, yəni al-satqımız olacaq. Notariusda, notarial qaydada. Mətbəxin aynası öz həyətinə açılır. Bu hissədə də geniş iri yataq otağıdır. Yataq otağı da deməli aynası məhliyə açılır. Evimiz yerləşir Xırdalan şəhərində. 7 nömrəli məktəbin arxasındadır. Qupquru ərazidir. Bilənlər bilir ki, çox əla, sakit, rahat bir yerdir bura. Bu hissədə də evimizin əlavə bir yataq otağı və ən əsas evimizin qonaq otağına daxil olaraq bir daha qeyd edirəm. Yerləşmə yeri Xırdalan şəhəri, 7 nömrəli məktəbin arxası. Zalın da aynası açılır elə öz həyətinə. Əziz izləyicilərim, əlimizdə əlavə evlərimiz də var. Siz gələrkən yəqin ki, sizə hamısını təklif edəcəyik. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm və ən əsas şərtlərdən biri kanala abunə olun ki, belə evləri ilk siz görüb gəlib ala biləsiniz. Sağ olun.